Bismillah, elhamdülillah, ve salatu ve selamu ala Resulillah, emma ba'd. Allah Azze ve Celle kullarına birçok nimet verir. Bu nimetleri bazı ilim ehli, bazılarını mükafat adlandırır. Allah Azze ve Celle'nin hediyesi, Allah Azze ve Celle'nin kula özel olarak mükafatı. Bu mükafatların içinde en kıymetlisi bir insana muhlis bir dost Allah'ın vermesidir. Muhlis, yani sənə sadiq olan, sənə dürüst olan. Sən hansı ki o dostun yanında sirri aça bilirsən, güvənərək ona dərdivi aça bilirsən, dərdivi paylaşa bilirsən. O dost ki yanında danışandan sonra hansısa dərdivi gözün arxanda qalmır. O dost ki səni sadəcə dar günündə tanımır. Hər zaman sənin yanındadır. O dost ki sən yıxıldığın zaman üstündən basıb keçmir. Əlindən tutur səni qaldırır. O dost ki xata edəndə səni ifşa eləmir, rəzil eləmir. Və sənin yanlışlarını düzəltməyə çalışır. Bu insanın zövcəsi də ola bilər, insanın həyatdakı ətrafında olan gərçək kişilərdən olan dostlar da ola bilər. Allah Azze ve Celle bizləri belə dostlardan etsin və bizlərə belə dostlar nəsib eləsin. Səlamu aleyküm.